Məşhur tarixçi alim Fəridə Məmmədova vəfat edib. Azərbaycanın məşhur tarixçi alimi, Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutunun, Azərbaycanın Tarixi Coğrafiyası və Demografiyası Şöbəsinin müdürü, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Fəridə Məmmədova vəfat edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutundan məlumat verilib. O, 85 yaşında dünyasını dəyişib. Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZA verilən məlumata görə, gecə və səhər bəzi yerlərdə duman və çiskin olacaq. Mülayim cənub küləyi əsəcək, havanın temperaturu gecə 8-10 dərəcə isti, gündüz 12-15 dərəcə isti, Bakıda gecə 7-9 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi şimal və qərb rayonlarında yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Cənub-qərb küləyi bəzi rayonlarda arabir güclənəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 13-17 dərəcə isti, dağlarda gecə 3-6 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq.